Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Mütəxəssislər bütün pilotların qorxduğu Əriç Hava Limanının adını çəkiblər. Təyyarə inərkən bu üç hava limanı bəzilərində qorxu yaradır. Dünyanın üç hava limanında təyyarə indirmək ən çətindir. Məsələn, Yunanistanın Mykonos adasındakı hava limanının çox qısa, dar uçuş emə zolağı var. Bu da eniş və qalxmağı çətinləşdirir. Bu baxımdan uçuşdan əvvəl pilotlar birbaşa uçuş zamanı səhvlərə yol verməmək üçün simulyatorlarda çox vaxt keçirə bilərlər. İnsanların həyatını cavabdeh olduğu üçün pilotun stressə davamlı olması və istənilən vəziyyətdə özünü toplaması vacibdir. Avstriyanın Innsbruck şəhərində pilotlar da çox çalışmalı olurlar. Hava limanının ətrafında dağlar var, ona görə də yeni başlayanlar bu əraziyə tək deyil, yalnız kapitan mentorla birlikdə uçublar.